Salam əziz müəllimlər, xoş gördük hər birinizi. Mən Nazim müəllim, Bakı Peşəkarlar Akademiyasının riyaziyyat müəllimi. Bugün də maraqlı bir mövzu zahirlə qarşınızdayam. Əgər dərslərimizdən əyanı və onların iştirak etmək istəyirsinizsə, ekranda gördüyünüz nömrə ilə əlaqə saxlaya bilərsiniz. Qeydiyyat davam edir. Bugünkü mövzumuz yuvarlaqlaşdırma. Yuvarlaqlaşdırma nədir? Nə zaman istifadə edirik? Testlərdə suallar nəzər düşür yuvarlaqlaşdırmadan. Hər bir hissəyə toxunacağam. Siz də yanınızda ruska dəftər, lazım olan qeydləri yazarsınız və dərsə də təkrar-təkrar baxarsınız. Yuvarlaqlaşdırma nədir? Və qeyd. Yuvarlaqlaşdırma nədir? Ədədin yuvarlaqlaşdırılması həmin ədədin təqribi qiymətlə əvəz edilməsidir. Nə dedim? Ədədin yuvarlaqlaşdırılması onun təqribi qiyməti ilə əvəz edilməsidir. Məsələn, evdəsiz. Bazarlıq etmək istəyirsiniz, maşirə getmək istəyirsiniz. Sizdən soruşurlar nə qədər pulunuz var. Sizin də 96 manat misal üçün pulunuz var. Siz deyirsiniz ki, 100 manat pulum var. Yəni, yuvarlaq olaraq 100 manat deyirsiniz. Məsələn, 96 manat 50 qəpik tutaşı pulunuz var, deyirsiniz 100 manat pulum var. Yəni, yuvarlaqlaşdırma budur. Ədədi yuvarlaqlaşdıran zaman ədəd arta da bilər, azala da bilər. Ədədi yuvarlaqlaşdıran zaman ədəd arta da bilər, azala da bilər. Sonra, biz sayları, ölçüləri təxmini söylədikdə ədədi yuvarlaqlaşdırırıq. Sayları, ölçüləri, bax onu deyirdim. Məsələn, 96 manat 50 qəpik pulunuz var, yuvarlaq olaraq 100 deyirsiniz. Sayları, ölçüləri təxmini söylədikdə ədədləri yuvarlaqlaşdırırıq. Sonra davam edirəm. Ədədləri yuvarlaqlaşdıran zaman ədəd azalır və ya artır, dedim bu hissəni. Yuvarlaq ədədin sonu 0 ilə bitir. Yəni, yuvarlaq ədədin sonu 0 ilə bitir. Məsələn, 100, 110, 120, məsələn, 96, 97 buna yuvarlaq ədəd deyə bilməzsən. Sonu 0 ilə bitməlidir. Gəlin buna aid bir test nümunəsinə baxaq. Yəni, testlərdə bu tip suala düşəcək sizə. Yəni, yazmağınız üçün belə bir sual yerləşdirdim. Sizin üçün asanlı olsun deyə. Məsələn, bizə deyir ki, 81 ilə 141 arasında neçə yuvarlaq ədəd var? Yuvarlaq ədəd necə ədəd idi? Sonu 0 ilə bitən ədəd idi. İndi biz də 81-dən 141-ə qədər sonu 0 ilə bitən ədədləri yazmalıyıq. Hansı ədədlərdir? 81-dən sonra sonu 0 ilə bitən 90, sonra 100, 110, 120, sonra 130 və 140. 140. Neçə dənə ədəd var? Yəni, neçə yuvarlaq ədəd var? 1, 2, 3, 4, 5, 6 dənə yuvarlaq ədəd var. 81-dən 141-ə qədər, 141-ə qədər 6 dənə yuvarlaq ədəd var. Sonra davam edirəm. Ədədi yuvarlaqlaşdıran zaman nə etmək lazımdır? Ədədi yuvarlaqlaşdıran zaman, bax, sıralamayla yazmışam. Baxaq, soruşulan mərtəbədəki ədəd tapılır, bu bir. Birinci hissəsi. İkinci, həmin ədədin sağındakı ədəd 0, 1, 2, 3, 4 olarsa, ədəd olduğu kimi qalır və sağındakı bütün ədədlər 0 olur. Bu nə deməkdir? Gəlin, indi nümunə üzərində baxaq. Bu ardıcıllıqdır, necə yuvarlaqlaşdırmaq olar? İndi isə nümunə üzərində izah edəcəm, tam aydın olacaq sizlər üçün. Baxaq, 1624 ədədini yüzlüklərə qədər yuvarlaqlaşdırın. 1624 ədədini yüzlüklərə qədər yuvarlaqlaşdırın. İndi baxaq. Yazıram. 1624. Bundan öncəki mövzu zahında mən mərtəbələr haqqında danışmışdım. Əgər o videoya baxmamışsınızsa, mütləq izləyin o videonu. Sağdan sola doğru mərtəbələr sayırıq. Təşrik mərtəbəsi. Onluq mərtəbəsi və bizə lazım olan yüzülük mərtəbəsi. Yüzülük mərtəbəsini tapdıq, yəni ardıcıllıqda elə idi. Ədədi tapırıq, tapdıq. Ədədimiz oldu nə? Neçə? 6. Ədədimizin sağındakı ədədə baxırıq. Baxın, sağındakı ədədə baxırıq. Sağındakı ədəd neçədir? 2. Düzdür. 2 həmin o verilən sıraya aid olduğuna görə, baxın, 0, 1, 2, 3, 4. Yəni, 4-dən kiçik olduğuna görə, əgər 4-dən kiçik olarsa,
ədəd olduğu kimi qalır, həmin o tapdığımız ədəd olduğu kimi qalır. Bu təqribən, bax təxminən, bax təxminən belə çıxılır. Bərabər olur, təxmini bərabərdir. 1600, yəni həmin ədədi sağındakı ədədlər olur 0. Və cavabımız oldu 1600. Deməli, nə etdik biz burada? Ədədi yuvarlaqlaşdıran zaman hansı mərtəbəyə qədər deyirsə, həmin mərtəbəyə qədər gəlirsiniz, təkcə onluq yüzlük. Və həmin ədədi tapırsınız, həmin ədədin sağına baxırsınız. Sağındakı ədəd görürsünüz 2-dir. 2, 0, 1, 2, 3, 4. Yəni 4-dən kiçik olduğuna görə həmin o tapdığınız ədədin özü qalır 16 kimi və ondan sonrakıların hamısı 0 olur. Keçək başqa bir nümunəyə baxaq. Məsələn, 1831 ədədini onluqlara qədər bu dəfə deyir, yuvarlaqlaşdır. Baxaq indi buna. 1831. Bizə saniyə. 1831 ədədini onluqlara qədər yuvarlaqlaşdırır. Biz nə edəcəyik? Yenə də bax, yazıram buradan. Sağdan sola doğru. Bu təklik mərtəbəsi. Bu isə onluq mərtəbəsi. Onluq. Həmin mərtəbədəki ədədi tapdım. Neçədir? 3. Və 3-ü sağındakı ədədə baxırıq. Sağındakı ədəd neçədir? 1. Yenə də 0, 1, 2, 3, 4. Bu sıraya aiddir. Yəni 4-dən kiçik olduğuna görə ədədin özü olduğu kimi qalır. Yəni təqribən bərabərdir. 1830-a. Yəni həmin ədəddən sonrakı 0 olur. 1 oldu 0. Artıq oldu 1830. Ümid edirəm ki, aydındır. Keçək indi isə başqa hissəyə. Məsələk. Aha. Sonra davam edirəm indi. Hə, indi biz 0, 1, 2, 3, 4 olanda bildik necə olur. İndi gəlin, həmin ədədin sağındakı ədəd, 5, 6, 7, 8, 9 olanda necə olacaq ona baxaq. Məsələn, əgər soruşulan mərtəbədəki ədədin sağındakı ədəd, 5, 6, 7, 8, 9 olarsa, həmin mərtəbədəki ədəd bir vahid artır, yəni tapdığımız ədəd bir vahid artır. İndi nümunə üzərində göstərəcəm onu da. Əvvəlcə qaydasını deyim. Həmin tapdığımız ədəd artır, bir vahid artır və ondan sonrakılar 0 olur. Çox sadə bir qaydası var. Məsələn, indi baxaq. 1876 ədədini yüzlüklərə qədər yuvarlaqlaşdırın. Gəlin yuvarlaqlaşdıraq. 1876 yüzlüklərə qədər yuvarlaqlaşdıraq. Yenə sayırıq sağdan sola doğru. Təklik, onluq və yüzlük. Yüzlük. Tapdıq ədədimizi. Ədədimiz nə oldu? 8. Düzdür, ədədimiz oldu 8. İndi 8-in sağındakı ədədə baxırıq. Sağındakı ədəd neçədir? 7. Bu artıq 4-dən böyükdür də, düzdür. Yəni bu sıraya aiddir. 5, 6, 7, 8 və 9 sırasına aid olduğuna görə ədədin özü, o tapdığımız ədədin özü, bax 8, bir vahid böyüyəcək. Təqribən olacaq neçə? 19 və ondan sonrakılar yenə 0 olur. 1900. Və belə. Yəni 1876 ədədini yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda 1900 alınır. Sonra davam edirəm indi. Lazım olan qeydləri, nümunələri sizə dəftərinizə yazın. Yəni sonra sizə lazım olacaq bunlar. Sonra növbəti başqa bir nümunə də var. Buna da baxaq. 1974 ədədini onluqlara qədər yuvarlaqlaşdıraq. 1974 ədədini onluqlara qədər yuvarlaqlaşdıraq. Biz artıq bilirik, bu isə təklik. Bu isə oldu təklik. Bu isə oldu onluq. Düzdür? Hə, onluqlara qədər yuvarlaqlaşdıran zaman necə olacaq? Həmin ədəd tapdıq, 7. 7-nin sağındakı ədədə baxırıq. Sağındakı ədəd nədir? 4. Düzdür? 4 olanda nə olurdu? Bax, 0, 1, 2, 3, 4. Bu sırada olanda ədəd olduğu kimi qalırdı və sonundakı 0 olur. Sağındakı ədəd 0 olurdu. Yəni, həmən tapdığımız ədədin sağındakı ədədlər 0 olurdu. Bu da belə. Sonra indi davam edirəm. Sonra nə gəlir? Aha, başqa bir fərqli tipə baxaq. Onun üstündə bir xətt çəkək. Yəni, bu bir ədəd bildirir.
ədədində A'nın yerinə hansı rəqəmi yazmaq lazımdır ki, A'nın yerində, bax, sualı diqqətlə qulaq asın, A'nın yerində hansı ədədi yazmaq lazımdır ki, hansı rəqəmi yazmaq lazımdır ki, yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda 5000 alınsın. Gəlin də sualı kəsürdək icat etsə də. Belə bir 4 rəqəmli ədəd verib bizə. Deyir, A'nın yerinə hansı ədədləri yazsa, rəqəmləri yazsa, yuvarlaqlaşdıran zaman, yüzlüklərə qədər yuvarlaqlaşdıran zaman 5000 alınsın. Baxaq. Yazıram yenə bu hissədən, bu təklik. Bizə lazım olan mərtəbədəki ədədi tapaq hələ. Yəni, təklik, onluq və yüzlük. Deyir, yüzlüklərə qədər yuvarlaqlaşdırsaq. Yuvarlaqlaşdırmaq qaydasına görə həmən ədədi tapırıq və dairəyə alırıq. Ondan sağdakı ədədə baxırıq. Sağdakı ədəd A-dır təbii ki. İndi A deyir neçə olarsa, bu təqribən 5000 olar. İndi bizə bu 9-un bir vahid atmaq üçün A'nın hansı alacaq qiymətlər lazımdır? Lazımdır bizə A'sın 5, yəni elə almalıdır ki, 49 olduğu kimi qalır, sonrakılar 0 olmasında bir vahid atsın. Bunun üçün də 5-dən başlamaq lazımdır. 5, 6, 7, 8, 9 qiymət versək A'ya, yüzlüklərə qədər yuvarlaqlaşdırsaq 5000 alınacaq. 5000 alınacaq. Bu qədər sadə. Davam edirəm. Sonra növbəti bir sual. Deyir, 4875 ədədini yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda ədəd necə dəyişər? Baxın, bu da bir başqa təklifdir. Deyir ki, 4875 ədədini yüzlüklərə qədər yuvarlaqlaşdırsaq, ədəd necə dəyişər? Hayır, yazdım digər sizlədən yenə 4875. 4875. Deyir, indi bunu yüzlüklərə qədər yuvarlaqlaşdırsaq, bir saniyə dəqiq baxaq, yüzlüklərə qədər bəl. Deyir, yüzlüklərə qədər yuvarlaqlaşdırsaq, ədəd necə dəyişər? Gəlin, yüzlük mərtəbəsini tapaq hələ. Bu oldu. Təklik. Bu hissə oldu neçə? Onluq mərtəbəsi. Bu hissə isə yüzlük. Yüzlüklərə qədər yuvarlaqlaşdırsaq, deyir. Gəlin, yuvarlaqlaşdıraq. Yüzlükdəki ədədi tapırıq və bunu dairəyə alırıq. Bundan sağdakı ədəd. Baxın, görün, hansı sıraya aiddir? 5, 6, 7, 8, 9 sırasına. Bunun üçün ədədin özü bir vahid artacaq, olacaq 49 və ondan sonrakılar olacaq 0, 4900. İndi əvvəlcə ədədiyim, bax, buraya yazıram əvvəl. Ədədi nə, neçə idi? 4875. Bəs indi neçə oldu sonra? Sonra oldu 4900. İndi bizə deyir ki, ədəd necə dəyişdi deyir. Ədəd necə dəyişdi? Dəyişimi tapmaq üçün böyükdən kiçik çıxmalıyam ki, görüm necə dəyişir də. Çıxacaq, bax, 4900-dən çıxmalıyam 4875-i və görüm dəyişim necə olub. Bir vahid verdim, deməli oldu 10, 10-dan 5-in 5-i. Burada qaldı 9, 9-dan da 7-sin 2-si və bunlardan hamısı 0 oldu. Deməli, ədəd müsbət 25 alındığına görə, deməli, artıb ki, müsbət alındı da. Əgər azalsaydı, mənfi alınardı. Deməli, ədəd 25 vahid artıb. Belə, ədəd necə dəyişib? Ədəd 25 vahid artıb. Bu qədər sadə. Davam edirəm. Növbəti sual. Onluqlara qədər yuvarlaqlaşdırıqda 40 alına neçə ədəd var? Bu da başqa bir təklifdir. Bunlara da diqqətlə qulaq asın. Onluqlara qədər yuvarlaqlaşdırdıqda 40 alına neçə ədəd var? Baxın, indi buna sizə ətraflı izah edəcəm. Bu nə deməkdir? Yazıram buradan 40. Deyir, bunu onluqlara qədər yuvarlaqlaşdıranda 40 alansın. Biz bunun üçün 40-ın sağındakı ədədlərə də baxmalıyıq, solundakı ədədlərə də baxmalıyıq. 40-ın sağındakı ədədlər hansılardır? Buna başqa bir rəqəmlə göstərim. 41, 42, 43... 44. Yəni, deyir, yuvarlaqlaşdıranda 40 alınsın. Mən artıq 45 yazsam, bu keçib 50 olacaq yuvarlaqlaşdıranda onluqlara kimi. Bunun üçün 44-də saxlayıram. Niyə 44-də dayandım? Bax, bu hissəyəndə izah edeyim. Yəni, mən bura 45 yazsaydım, 44 olanda bunu yuvarlaqlaşdıranda 40 edir. Düzdür. Mən bura 45 yazsam, bunu onluqlara qədər yuvarlaqlaşdırsam, bu olacaq 50. Artıq bu da olmaz. Deyir, 40 olsun. Şərtdə mənə deyir ki, 40 olsun.
Onun için ben 44'e kadar yazdım. Şimdi bu hissini sileyim. Bu hissi bize lazım değil. Aha. Şimdi sol tarafta çadetler yazar. Solunda çadetler. Sağındakiler yazar mı? Solundakiler yazar. Solunda neler durur bunun? 39, 38, 37, 36, sonra ne olacak? Ve 35. 35. Ben şimdi artık bura 34 de yazsam. Canım bak bura 34 yazsak göre onda ne olur? 34 yazsam, bakıram ki bunu onluklara kadar yuvarlaklaştırsam indi. Bende şartta onluklara kadar deyir. Bu təklik, bu da onluk. Onlukun sağındakı ədəd nədir? 4. 4 olanda ne olurdu? Ədədin özü qalırdı, sonraki 0 olurdu. Bu olacaq təqribən 30. 30. Mənə də bu lazım deyil. Mənə lazım da 40 alınsın. Ona görə də 35-də dayanıram. İndi silirəm bu hissəni də. Bu da lazım deyil indi bizə. Aha. İndi mənə deyir ki, sual şərtinə qayda görə şərtdə nə istəyirdi? Onluqlara qədər yuvarlaqlaşdırıqda 40 alına neçə ədəd var? Sayaq ədədimizi. Neçədən ədəd oldu? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 dənə ədədimiz var. Yəni 40-ın özünü sayılmıyor. 40-ın özünü sayılmıyor. 9 dənə ədədimiz var. Yaxşı, 9 dənə ədədimiz var. 40-a qədər, onluqlara qədər yuvarlaqlaşdırdıqda 40 alınan 9 dənə ədədimiz var. Bax belə. Bəs müəllim, birdən böyük bir ədəd verdi. Onda ne edəcəm mən? Yenə sağdan soluna baxacağım. Məsələn, 3 rəqəmli verdi, 4 rəqəmli verdi. Bunun üçün qısa qayda var. İndi qaydanı deyəcəm. İndi belə ümumi izah elədim sizə. İndi isə qısa qaydasını deyəcəm. Qısa qaydası nədir? Bax, şərtdə desə ki, bax, indi bunu yazın qeyd dəftərinizə. Bundan sonra indi dediyimi də yazarsınız. Bax, qısa qaydası yazın. Qısa qaydası nədir? Əgər bizdən onluqlara qədər yuvarlaqlaşdırdıqda, məsələn, eyni ədəd alınan deyirsə, neçə ədəd var deyirsə, məsələn, 40 alınan, 50 alınan, 30 alınan, neçə ədəd var deyirsə, o zaman ne edəcək? Onluqlara qədər demir, sadəcə 10, çıxaq 1. Neçə oldu? 9 dənə ədəd var. Görürsünüz, saydığımız ədədi pis tapdıq. Onluqlara qədər deyirsə, 10 çıxaq 1, 9 dənə. Məlum, bir də yüzlüklərə qədər dedi. Yüzlüklərə qədər deyirsə, neçə? 100 çıxılsın, 1, 99 dənə ədəd var. Məsələn, yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda, məsələn, 300 alınan neçə ədəd var? Yüzlüklərə qədər sözün gördünüz, 100 çıxaq 1, 99 dənə ədəd var. Bu qaydada. İndi isə davam edirəm. Bu sualı izah elədim. Növbəti sual. Onluqlara qədər yuvarlaqlaşdırdıqda 40 alınan ən böyük ədədlə ən kiçik ədədin fərqi neçədir? Bu hissədə düşmüyüb, yəni fərqin soruşur. Fərqi neçədir? Baxaq indi buna da, bunu izah edeyim sizə. Bir saniye sonra qaydım. Onluqlara qədər yuvarlaqlaşdıqda 40 alınan. Yaxşı. Onluqlara qədər yuvarlaqlaşdırdıqda 40 alınan ən böyük ədədlə ən kiçik. Bu necə tapılır? Bayaq biz yazdıq ki, məsələn 40 deməliyik. 40-ın sağındakı ədədlər neçə idi? Məsələn 41, 42, 43, 44. Solundakı ədədlər neçə idi? 39, 38, 37, 36 və olsun 35. 35. 35. 35-dən 44-ə qədər. Yəni 35-dən 44-ə qədər. İndi mənə deyir ki, bax bunları 35-dən başlayaraq 44-ə qədər yuvarlaqlaşdıranda 40 alınır. Düzdür? Deyir, indi ən böyük ədədlə ən kiçik ədədə fərqini tap. İndi bunun da qısa qaydası var, onu da deyəcəm. Mən nə edəcəm? 44-dən çıxacaq 35-i. Balaca burada 9. Cavab necə oldu? 9. Sualımızın cavabı 9. İndi bunu qısa necə tapasınız? Məsələn, imtahanda birdən böyük bir ədəd verdi. O zaman nə edəcəksiniz? Sadəcə onluqlara qədər sözün deyirsə yenə, bax onluqlara qədər deyirsə. Bax deyək ki, onluqlara qədər yuvarlaqlaşdırdıqda 40 alınan ən böyüklə ən kiçik fərqi yenə desə, bax belə tapasınız. 10 çıxılsın 1 bərabər 9. Yəni fərqi 9 edəcək. Yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda 300 alınan, misal üçün, ən böyüklə, ən kiçiyin fərqi deyilsə, yenə, bax, 100 çıxılsın 1, bərabər 99. Bax, bunları dəftərinizə qeyd edin. Bax, belə olacaq. Sonra davam edirəm indi. Fərqini dedik. Sonra, onluqlara qədər yuvarlaqlaşdırdıqda 40 alınan, ən böyüklə, ən kiçiyə dədiyin, ən böyük ədədə, ən kiçiyə dədiyin, bu hissədə də cəmini soruşur. Cəmi soruşanda nə edəcəksiniz? Bax, yenə qaydıram yenə.
Lövhəyə. Məsələn, bayaq 35-dən deməli 44-ə qədər yazmamışdıq. İndi bunların ən böyüyü ilə ən kiçiyi var. 40. Bu yuvarlaqlaşdırıqda 40 alınsın. Ən kiçiyi nəsə tapmışdıq 35. Ən böyüyü nəsə tapmışdıq 44. Bunların cəmi neçə edəcək? Deyək ki, mənə ən böyüyü ilə ən kiçiyini cəmin tap. Yuvarlaqlaşdırıqda 40 alınsın. Onların cəmi. Bunların cəmi edəcək 79. Belə də tapa bilərsiniz. İndi bunun da qısa qaydası var. Bunun qısa qaydası necədir? Ədədin özün, bax verilmiş ədədin özün. Vurasız 2-yə və 1 çıxarsınız. Bax demir, onluqlara qədər yuvarlaqlaşdırıqda 40 alınan ən böyüklü ən kiçiyin cəmi. Belə tapdıq 79, digər versiyada necə tapasınız? 2 vurulsun həmin ədədin özü və çıxılsın 1. Bu deyiləcək neçə? 2-nin 40-a vuranda 80, 80-ə də 1 çıxanda 79. Bax bu qaydada. Cavab oldu 79. Yenə eyni cavabı aldıq. Sonra davam edirəm. Ümid edirəm ki, bu da aydındır sizə. Sonra nədir? 103-lərə qədər yuvarlaqlaşdırdıqda 4200 alınan ən böyük də ən kiçik. Baxın, bax ümumi hissə qayda kimi deyim. Bax biz birdən bizdən 103-lər, 1000-liklər ən böyüklə eyni ədəd alınan, məsələn deyir 103-lərə qədər yuvarlaqlaşdırdıqda eyni ədəd alınan, məsələn 100 alınan, 200 alınan ən böyük ədədlə ən kiçik ədəd. Yəni eyni ədəd alınan deyirsə, məsələn bax onluqlara qədər desə, onluqlara qədər yuvarlaqlaşdırdıqda məsəl üçün 40 alınan desə, üzərinə ən böyük ədəd tapmaq üçün üzərinə 4 gələsiz. Bax yazın bu onluqlar. Siz də qayda dəftərinizi yazın. Onluqlar. Baxın burada yazıram ən böyük. Ən böyük. Burada yazıram ən kiçik. Ən kiçik. Ən kiçik. Yəni qısa olaraq da bir də həmin ədədin özünü yazmağa ehtiyac yoxdur. Bilən uzundur rəqəm verdi. Onda artıq vaxtımız gəlir bizim. Bizə də imtahanda əsas vaxt sərfəli istifadə etməkdir. Məsələn, onluqlara qədər deyəndə, ən böyük deyəndə üzərinə 4 gəlsin. Bax, bayaqlarımız yazırdıq, onluqlara qədər yuvarlaqlaşdıranda 40 alınsın. Düzdür? Və nəyə edəcəm? Bax, bir başqa dəzi tapmaq üçün 40-ın üzərinə 4 gəlsin, 44. Həqiqətən də bayaq ən böyük ədədimiz 44 idi. Sonra ən kiçik isə 5 çıxarsınız. Sonra, bax, indi bunu 103-lərə qədər isə üzərinə 49 gələsiniz. Ən kiçik isə 50 çıxarsınız. Məsələn, minliklərə qədər isə üzərinə 499 gələsiniz. Minimum desə, yəni ən az ən balaca qiymət 500 çıxarsınız. Və bu qaydada. Yəni bu belə-belə davam edir. Hansı mərtəbəyə qədər desə gedər. Sonra indi bunu sildirəm. Keçək görə növbət sualda nə deyir bizə? 103-lərə qədər yuvarlaqlaşdırdıqda 4200 alınan ən böyüklə ən kiçik ədədin cəmini tap deyir. Deyir ki, 103-lərə qədər yuvarlaqlaşdıraq 4200 alınsın. 103-lərə qədər yuvarlaqlaşdıranda. Ədədimiz neçədir? 4200, düzdür. 103-lər mərtəbəsində bayaq şi qayda neçə yazmışdım? 103-lərdə 49, ən böyüyü tapanda 49 olurdu. Bax, indi ən böyük, bax, indi ən böyük, ən böyük. Ən böyük olanda, deyəsən, müəllim demişdi ki, 49 üzərinə gəl, ən böyüyü tapanda. 4200-ün üzərinə gələsiz 49. Bu neçə eləyəcək? 4249, düzdür, bu böyükdür. Bəs ən kiçiyi necə tapacaq? 103 mərtəbəsində deyəsiz ki, müəllim demişdi, 50 çıx. İndi 4200-dən də 50 çıxıram. Neçə oldu? 4150, düzdür, bax belə. İndi məndən bunların cəmini istəyir, bunların cəmini istəyir. Bunların cəmini neçə eləyəcək? 4249, üzərinə gələk 4150. 9, 9, 3, 8, 8399 oldu. Bildiyiz, bax bu qaydada. Sonra, davam edirəm indi. Davam edirəm. Görək növbəti sual nədir? Bu deyəsən son sualımızdır. Hə? Deyir ki, 8, 3, 0, 5 rəqəmlərinin hər birindən 8, 3, 0, 5 rəqəmlərinin hər birindən yalnız bir dəfə istifadə etməklə, yəni o ədədləri yazanda yalnız bir dəfə yaza bilərəm. Yəni, iki dəfə yaza bilmərəm bir ədəddən. Hər birində yalnız bir dəfə istifadə etməklə yazılan ən böyük 4 rəqəmli ədədi 103-lərə qədər yuvarlaqlaşdır. Gəlin indi hələ ki, bu ədədlərdən yazılan 4 rəqəmli ən böyük, alınan 4 rəqəmli ən böyük ədədi tapaq. Ən böyük olmaq üçün, təbii ki, yəni başlayan ədəd, məsələn, biri var 2 ilə başlasın, 25, biri var 4 ilə başlasın, 44. Yəni, təbii ki, 4 ilə başlayan daha böyük olacaq, düzdür. Biz də böyük alınmaq üçün 8 ilə başlamalıyıq. Yəni, çoxdan aza getməliyik. Və yazıram 8. Bir də saniyə, digər tərəfdən yazın. Və yazıram ən böyük 8. Sonra, gələcək neçə?
8'den sonra başka ne vardı? 805. Ədədlərimizi yazalım. 8, 3, 0, 5. Bak, indi bu 4 tane ədəddən, rəqəmdən düzələn 4 rəqəmli. Amma hərəsindən bir dəfə istifadə etməklə düzələn, əmələ gələn 4 rəqəmli ən böyük ədəd 8 olacaq, ən böyük, sonra 5 olacaq, sonra 3 olacaq, sonra da 0 olacaq. Çoxdan aza. Hə, indi ədədi neçə qədər yuvarlaqlaşdıranda? Demək istifadə etməklə yazılan böyük 4 rəqəmli ədədi 103-lərə qədər yuvarlaqlaşdırın deyir. Çox sadə, 103-lərə qədər yuvarlaqlaşdırın. İndi biz bundan əvvəl öyrəndik ki, nümunələrdə baxdıq. Gör, neçə nümunə yazmışam? 12 dənə nümunə yazmışam buna aid. Məsələn, baxın, yazıram təklik. Yazıram 10-luq ədədi yuvarlaqlaşdıranda. Burada yazıram 103. Deməli, 103-lərə qədər yuvarlaqlaşdırın. 103-lərə qədər yuvarlaqlaşdıranda həmin mərtəbədəki ədədi tapıram və onun sağındakı ədədə baxıram. Sağındakı ədəd nəsədir? 3. 3 hansı ədədlər sırasına aid idi? 0, 1, 2, 3, 4. Yəni 4-dən kiçik. Düzdür? 4-dən kiçik olduğuna görə necə olacaqdı bu təqribən? Ədədin özü qalırdı və sağındakı ədədlər 0 olurdu. 8500. Belə. Bu qədər. Sağ olun. Növbəti videolarda görüşənə dək. Sağ olun.